Bu kadrları çoxlarınız görüb. Palmalı Şirkətlər Qrupunun prezidenti, Azərbaycanlı iş adamı, xeyriyyəçi Mübariz Məncimov bir neçə gün əvvəl Türkiyədə təhsil alan Azərbaycanlı tələbələr və onların müəllimlərini iftar süfrəsinə qonaq etmişdi. Azərbaycan vətənimizdir. Şuşada iftar verəcəyimiz gün uzaqda deyil. Biz bir olmalıyıq. Gücümüz bilikli, savadlı, təhsilli olmağımızdadır və bu kimi mühüm mesajlar sadəcə sözlər deyildi. Mübariz Məncimov üst tutduğu hər bir tələbəni gələcək həyatının məhz bu tezislərin üzərində qurmağa çağırırdı. Lakin iftar mərasimində bir hadisə də baş verib ki, çox insanın gözündən yayınıb. Mərmərə Universitetinin magistri, əslən Azərbaycanlı Dilbər Coşqunsoy iftar süfrəsi zamanı Mübariz Məncimovla Mərmərə Universitetinin professoru, Borçalıdan olan Azərbaycan türkü Gülşən Seyhan Alışıq arasında diyaloğun şahidi olub. Diqqətlə dinləyin. İftar proqramında Mübariz bəy tələbələrlə görüşdü, onların problemini dinlədi. Ayrılmazdan öncə müəllimlər də görüşdülər. Burada universitetdə dərs keçən müəllimlərimiz görüşdülər. Mübariz bəy həm onlara təşəkkür etdi, həm yeni yaradılacaq komissiyanın başında durmaqlarını söylədi. Həmçinin ayrılmazdan öncə Gülşən hocamız rica etdi ki, bir Mübariz bəyə görüb təşəkkür etmək istəyirəm. Götürdü Mübariz bəylə görüşməyə. Masalarımız arasında 3-4 məsafəsi var idi. Hoca bugün həmin iftar yeməyi üçün, tələbələr olan qayğısı üçün Mübariz bəyə təşəkkür edirdi. İnanın ki, orada olan mənzərəni kim görsəydi, gözyaşına hakim ola bilməzdi. Gülşən hocamız Mübariz bəyə təşəkkür etdiyi zaman Mübariz bəy qarşılığında belə cavablandırdı ki, burada dərs keçən, yəni Marmara'da eğitim görən Gülşən hocam birə-bir tanıdığı öyrənciləri, onları sizə əmanət edirəm dedi, yəni onlara hocaya tapşırdı. Daha sonrasında əyildi hocanın əlini öpdü. Bu qədər sadəlik, bu qədər təvazökarlıq hər kəsə nəsib olan bir şey deyil. Yəni o səhnini görəndə inanın özümü itirmişdim. Yəni bir iş adamsan, bəlkə çoxlar üçün əl çatmaz görünən bir insansan, bir yüksək bir mövqeyim var. Amma yenə də bir universitet öğrencisi qədər, bir tələbə qədər sadə ola bilirsən bir hocanın qarşısında. Həmçinin o vətənpərvərlik duyğusu, o vətənindən gələn uşaqlara qarşı, tələbələrə qarşı olan sevgisi, diqqəti bu həqiqətən təqdirə layiq bir addımdır. Türk mədəniyyətində müəllimin əlindən öpmək ona göstərilən hörmətin, izzətin, sayğının ən yüksək pilləsidir. Mübariz Məncimov o xanım professorun əlindən həm də ona görə öpür ki, bu əllər Azərbaycanlı tələbələrin beyinlərinə usanmadan biliklər daşıyır. Bu, minnətdarlıqdır və bu, eyni zamanda nümunədir. Vətəni sevmək, vətən üçün canından, malından keçmək, vətəni işıqlı günlərə aparacaq savadın, biliyin əhəmiyyətini dərk etmək nümunəsidir. Nəhayət, Ramazan ayında müəllimə alicənab münasibətin göstərilməsi yadıma Məhəmməd Peyğəmbərin bir kəlamını saldı. Ən böyük sədəqə biliyi bilməyənlər arasında yaymaqdır. Məhəmməd Peyğəmbərin başqa bir kəlamı da var. Bir insan həyatını xilas edən bütün bəşəriyyəti xilas etmiş olur. İndi Azərbaycanda Ramin Məmmədovu tanımayan insan yoxdur. Üzündəki şiş səbəbindən Ramin ölümlə üz-üzə idi. Mübariz Məncimovun rəhbərliyi etdiyi Palmalı şirkəti onun müalicəsini öz üzərinə götürdü. Və nəticə? Bu, həmin Ramin Məmmədovdur. Özümə sual verdim. Görəsən, Mübariz Məncimov neçə dəfə bəşəriyyəti xilas etdiyini bilir? Özüm də cavab verdim. O, bunu bilsəydi, Mübariz Məncimov olmazdı. Bir şey dəqiq məlumdur. Ramin Məmmədov birinci deyil və Ramin Məmmədov axırıncı deyil. Çünki insanlığın keşiyində dayanan insan var. Onun adı Mübarizdir.